Я с соседнего отделения. Как осахкал, приехал, договориться, да, если что-нибудь надо, беше лазым, да, аппарат, ёкса, ёк, блядь, дедек, девин, палтар, малтар. Siz Azerbaycan dilini bilirsiniz ya. Ha. Bunlar bilirler Azerbaycan dilini. Yok. Bu da bilir. Bu yok. Onlar da yok. İki gün bundan evvel siz buradan gedəndə biz de bütün şəraiti yarattık. Vaxt verdik ki öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla beraber size bir daha biz izah elədik ki, eğer kalmak istəyirsinizsə, kalın burada yaşayın. Azerbaycan Respublikasının vatandaşlarının bütün hukukları size de şamil olacaktı. Siz burada bizim vatandaşımız olarak yaşayacaksınız. Siz bunu bazı istemediniz ve gittiniz. Ve biz size kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşını da koymağa bazılarının. Kadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını koyduk maşınlara, yola saldı getdik. Bununla beraber o gün de biz size bu şəraiti yarattık ve siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hukuk kaydalarına uygun olarak, bütün dünyada kabul olmuş kaydalara uygun olarak bunu elədik. Heç bir vatandaşınıza, burada yaşayan əhalinin heç birinə karşı nə bir şiddet, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmedi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uygun olarak, yəni insanlık xatirinə, azərbaycançılıq xatirinə, biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma Huver özüm aslamına. Karaca mana üren tanı bemuzna. Üren spenavı manasta aparıldı. Bu oğlan? Bu oğlan koyun kuzularının hamısını aparıbdır. Yani biz ona kömək elədik. Bütün sürüsünü de oğluyla bir yerde şərait yarattık. Hala biz müşayiət elədik ki keçisini o tarafa öz kendine aparsınlar. Bu vam sazlar ya все возможности правильно? Вы забрали свой скот и овец и увезли туда. Все это, которые вы сказали, я очень благодарю за этого, за этого. Ne yapıyorsun abi?